Elektron kənd təsərrüfatı informasiya sistemi təkcə fermerlərə subsidiya vermək üçün nəzərdə tutulmayıb. Subsidiyaların elektron qaydada verilməsi elektron kənd təsərrüfatı informasiya sisteminin fermerlərə yaratdığı imkanlardan biridir. Bu fikirləri kənd təsərrüfatı nazirinin müavini İlham Quliyev, Samux, Göygül, Daşkəsən və Göranboyda elektron kənd təsərrüfatı informasiya sisteminin tətbiqi ilə bağlı keçirilən görüşlərdə deyib. Onun sözlərinə görə fermerlər sistem vasitəsilə bir çox aqrar xidmətləri sifariş edə biləcəklər. Fermerlər evdən çıxmadan, təsərrüfatdan ayrılmadan mobil telefon, planşet, masaüstü kompüter vasitəsilə baytarlıq, fitosanitar xidmətlər sifariş edə biləcəklər. Elektron kənd təsərrüfatı informasiya sistemi üzərindən aqrar kredit almaq üçün müraciət etmək imkanı da yaradılıb. Nazirlik fermerləri prosesdə fəal iştirak etməyə çağırıb. 2020-ci ilin yanvarının 1-dən fermerlərə veriləcək subsidiyaların bütün proses elektronlaşdırılması üçün biz bütün rayonlarda fermerlərin bu prosesdə fəal iştirak etməsini səsləyirik və eyni zamanda bildiririk ki, bu proseslər eyni zamanda əvvəlkilərdən fərqli olan fermerlərin alacağı subsidiyaların daha şəffaf şəkildə təmin olunmasını, eyni zamanda operativliyi, çevirib əlçatanlığı təmin edəcəkdir. Elektron kənd təsərrüfatı informasiya sisteminin imkanlarından fermerlərə aqrotexniki tədbirlərin qrafikinə dair məlumatların, meteoroloji məlumatların ötürülməsində də istifadə olunacaq. Gələcəkdə fermerlər elektron kənd təsərrüfatı informasiya sistemindən öz məhsullarını satmaq üçün də istifadə edə biləcəklər. Bu imkanlardan yararlanmaq üçün fermerlərimiz sistemdə qeydiyyatdan keçməli, özlərinə şəxsi kabinet yaratmalıdır. Artıq bu proses ölkə üzrə başa çatmaq üzrədir. Kənd Təsərrüfatı Nazirliyi 32 rayonda yeni sistemin tətbiqi ilə bağlı görüşlər, tarifləndirici sessiyalar keçirib.